Şamaxıda torpaq uçqunu iki fəhlənin ölümünə səbəb olub. Sözü gedən bədbəxt hadisə bu nöqtədə baş verib, təxminən saat yarım öncə görmüş olduğunuz o quyunun dibində iki fəhli işləyirdi. Anidən torpaq qatı onların üzərinə tökülməsi nəticəsində elə fəhlələrin ikisi də hadisə yerində dünyasını dəyişib. Hadisə ötən gün axşam saatlarında rayon ərazisində yerləşən Pidrəki dağının yaxınlığında qeydə alınıb. Şamaxı rayon sakinləri, tikintidə çalışan fəhlələr 1971-ci il təvəllüdlü Söhbətov Müslüm və onun iş yoldaşı Şirəliyev Aydın bədbəxt hadisənin qurbanı olub. Anidən torpaq parçaları sürüşərək onların üzərinə tökülüb. Uçqun zamanı fəhlələrdən biri tamamilə, digərinin isə yarı hissəsi torpağın altında qalıb. Eşitdi ki, burada fəhlələr işləyirmiş, iki nəfər torpağın altında qalıb, gəldi, yəni heç kim görmədi burada. Hadisə yerinə gələn 113 xidmətinin həkimi Həsənağa Həsənovun sözlərinə görə, hər iki şəxs hadisə yerində dünyasını dəyişiblər. Onlara hər hansı bir tibbi müdaxiliyə ehtiyac olmayıb. Biz dərhal 113 xidməti olaraq hadisə yerinə yaxınlaşdıq və orada iki nəfər meydin aşkar elədi. Biri tamamilə torpaq altında idi, digəri isə qurşaqdan aşağı torpaq altında. Artıq ola dünyası dəyişmişdir. Bəli, bəli, bəli. Torpağın altında qalan meyitlər Fövqəladə Hallar Nazirliyinin Şamaxı rayonunda yerləşən xüsusi xilas edici qrupu tərəfindən çıxarılaraq Şamaxı rayon morguna aparılıb. Faktla bağlı rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 222.3-cü maddəsi ilə cinayət işi başlanmış, hazırda istintaq davam etdirilir. Pərvanə Mustafayeva, Rəşad Aydın, Kanal X Xəbər.